Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Flag düzəltməyi öyrəndin, qəşək. Ha, bir dənə də nəsə öyrəndim, mak. Əh, Murat, ala bunu götür, ye. Şu, gəl, ala, yox, yeməyim var. Ye. Can yox idi, gəl bura, öpürəm. Onu yəsən, şeydir, cana girəsən, ye, jivoy olasın, ye. Aa, yedim, jivoy olacam, hə, şu. Hə, bura nədir, burdan sonra hara? Bura çox belə maraqlı yer. Hə, bu, bura, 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 bura. Gəz, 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 bura, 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 bura. Hə, bir dənə havalı aşağıda gəl. Pülisos var. Hə, bayaq olduğum yerdə duaydı. G yazısı da var burada. Bura tavam çatmır, burad. Burcu adamı, bir oğlu. Balıq. Ah, tulkan qutarıb, deyirəm, mən niyə şey olam, tez. Şey, balıq. İyrənc balıq. Sənin gəz... ...ay balıq. Az söy, amıq, maladis, maladis, maladis. Ölü balıqdan döyüşürsən, əlasan. Aferin. Niyə nailiyyətlərimi kiçildirsən, nə olsa, mən də döyüşdüm. Aha, gəl bura, lap aşağı düşürük yenə. Təbii ki, təbii ki. Haradasan, gəl. Pülisosdan dönürsən, sən haradasan? Balatsan yerdəsən də, bildim, gəlirəm. Bir qısma da o kiskin alırdım. Burada qabaqda var. Hə? Oo, bu nədir belə? Bank deyil mi, ya? Mənə də maraqlıdır, get-gedə daha maraqlı olur, oydu, bu nədir la? Görürsün, burada yoxdur o kisim. Aa, grabber deməkdir, bayaq grabber demişlər, bunlar grabberdən hamı qorxur zat. Əşi, G-spot daha maraqlıdır. Burad, xəzinə tapanmadıq, amma qarşı tərəfə keçid tapdıq. O da olar, o da olar, amma o şişin lazım mənə, təcil edirəm. Gəl, gəl, var, mənim yanımda var. Oxay. Qoy, bir dənə subdan yiyeyim. Ən. Can, ox, yemək doldu. Kokteyl də olsaydı, bab şey, amma sudan bir əzizə kasıbam. Kokteyl verim də sənə. Ə, su, mənim də yanağa yerimdə suyum cüqtarıb. Ona görə deyirəm, su piyə ki, həm suludur, həm də ki, adam jıbı yiyir. Plastik, plastik, plastik. Oha, oha, oha! Ooo, bu da ola titriyən. Qarda, it is one shark. Sən astın yoxsa dəydi? Özü dəydi. Və gülməlisi bir sən nədir? Oyun deyir dalaş. It is just one shark, bilət. Oyun deyir dalaş. Qardaşım, geçsin özü ilə dalaşsın. Zaten nətər qoyduysa bura da qırıldı. Ya qoymağına yaxşı qoyur. Nə edirik babaş, onunla dalaşmalıyıq. Qardaşım, necə dalaşıq? Ox getmək suyun altında. Gedir, gedir. Dibinə qədər bassa saxla, yaxın məsafədə. Ay, ay, ay. Bu, burdan çəri keçə bilmir. Fürsətdən istifadə edirsən. Ha. Dostum, mən görüb onu qorxacam. Tanaba gəldi, bax, gəldi, gəldi. Sıx dibinə qədər oxu. Gəldi, başım boydadır. Allah, ox heç deyilə buna təsir edir ola. Hə, yö, yö, gördü, gördü, gördü. Nə oldu, hə, loxt yəni, 20 zəmrə. 20 zəmrə çıxanmırsan, hə? Ay, bolin! Reis, üzürlü sayın. Burad, hava lazımdır. Mənə elə gəlir ki, kolonlara çırpmalıyıq bunu. Uçsun. Yox, özünü kolonlara çırpsın bu. Bizə baxıb, gəlir çırpıraq özünü. Mənim camaz da axı. Deyəsən, düz tapdım, kolona çırpdı özünü. Qırılmaz axı, nə olsun. Aha, mən qırıldım. Oha. Burad, başın qal... Aa, gördün, qaçdı, getdi. What? Qaçdı, getdi. Canına apardıq bunu. Burad, gözə gözündə ox var. Hə, şey çıxartdım. Bizdən qorxdu, ola. Ayda, mən loxam, indi başa düşdüm. Ar, gəldi, gəldi, babaş, gəldi, gəldi. Ara gəldi, bu? Arxanda. What? Burad, yerdə baçoklara bax, baçoklara çırpmalıyıq onu.
patlayacak. Bir yerde durma Burak, bir yerde durma. Uy bula, ne yapıyorsun? Uy bula, ben hoşbaxtım Burak. Gedirəm özüm hoşbaxtlığımı aktarmalı. Burak, gel buraya, yerdeki şeylere çırpmalıdır bu özünü. Dedim, evim ben ucu hoşbaxtım. Ciddi sən? Mən daşımaq istəmirsən, o kadar uzun bir yol, mənə vaxt ver. Ah, paçokları götürürsən əlinə. Mənə elə gəl, gözlümdən bir şey yoxluyum. Buna vırsaq oxla partlayarsan ca. Ano. Heç nə olmur, yox, amma buna çırpmalıyıq onu. Orası məlum. O belə bizə baxmalıdır, özünü çırpmalıdır buna amma. Bir dən get də sağa sola, hava tərəfə. Uy bülə. Havam çatmır, bülə, havam çatmır, havam çatmır. Buna o nəsə eləm, Rahiyyə? Burad, gizlənmək, bundan gizlənmək. Baçoklarla nəsə eləmək lazımdır, burası bilmirik nə. Necə vırırsan bəs onda bunu sən? Nəyi? Necə bunu canına azaldın deyirsən, bizdən qorxdaşdı. Nə bilim, canı azaldı burası, canı azaldı ki oranı deşdi. Canı azaldı deyirsən, mənə bir dənə qoyur, mən sən nəyəm davacı, xoşbəxtin xoşbəxtliyi. Burad, yiyib içməyini bol elə də, Burad. Yiyib içməyini bol elə də, Burad. Burad, elədim də, davacı bir həddi var axı, nə qədər bu eləyim? Sən haradasan? Mən nə üçün ağzının içində, mənə indi bir dənə bakova qoyacaq. Gizlən də, Burad, gizlən. Aa, gördün, kolonu qırdı. Vso, dediyim söhbətdir onda, kolona vurdurmalıyıq özünü bunu. Mən də prosta qırıldım bir şey. Dedi, başın qat, hava alması böyücəm. Harada olur. Başın qatmayı qatmağına, mənim prosta çox da almıyor bu. Baş geri qırıb getdi, o. Ha, soldan da qırdı da bayaq. Ha, sən yiyirdi o. Qaqaş, ağzında onun nə var elə, hə? Haradadır Burad? Aha, göyüş hiss elədim. Hə, getdi. Nə tər qoydusa? Oradan gedir, başqa yerdən gəlir. Buna deyə, buna deyə. Kruq vurur da, binaya kruq vurur. Bax gör, sağda solda söyüş söymə. Bax gör, haradan gəlir. Gəlir, hə. Gəldi soldan. Hər şeyi başa düşdüm, baçokları da başa düşmədim. Gəl, dayı, bir dənə vurursan, birini də vur. Bəlkə baçoku qoyaq şeyin yanına, bildim, baçoku qoy şeylərin qırağlara. Qoy gör, yoxla gör. Mən qorxamaya gələcək, gəldi. Onda başını qatdı ağzından, gəldi sənə üstünə. Uy, bələ. Öldüm mən. Oxsat getmir iləmir. Xiyara bax, ağzımın içinə girdi. Burad, havam çatmır. Başını qat, növbə ilə eləməliyə, belə olmur. Qoy baçokları küncə qoyaq. O, bu tərəfdən gələcək, nəyə gələcək? Aha, buradan gəldi. Uf, bir xəbər elə dənə arxama düşüb də. Baçok götürdüm. Var o, mənə aqlı əmin, nə olar? Mən bura bir dənəsini qoydum. Qoydum mu? Haa, bir də yerləşdirdim şeyə, xarab yerə. Aha. Xava. Deyən görüm, ala. Neyin də sən qoy? Haa, düzdür. Mənim canım yoxdur burası da, öyrləm. Mənim sürətim yaman aşağı düşüb. Haa, məndə də. Şeydə deyə, ala, şeylər, ayağımıza taxtıqlarımız qırılıb ona görə. O tərəfə də baçak qoy, bir dənə salamat şey var, bir dənə salamat şey var. Sütun. Çox belə qəşəyə qoydu, öldüm. Çox babat qoydu ama, ləzzətlədim. Gəl götür mənə apar, gedək evə, həm də ayaqqablarımızı geyinə gələk.
Gedək ya, bunun yanına ikinci dəfə qayıtmalıyıq. Hə, Akula bizim bazanın yanındadır. Burada veyillənir. Nə gözlə, nə gözlə. Mən özü taxtadayam, biz yox, xoşbəxtəm. Bir dənə gözlə səni uzandırım. Nə pusatdın, ala mənə yerə, uzandırmadın, nə belə... Hə, suyum yox idi, da aparamırdım, gəl. Al, uzan. Öl. Hə, biraz şey də boşaldıq. Bləsdim. Elektronik nə bilim nə, uyub podium. Advanced headlight, nələr istəyir, titanium ignot. Üstəyil abi, üstəyil. Bir dənə ondan cəldəcəm, özümə gözəm, titanium ignotum var bir dənə. Ay şey, mətbəğə şey qoyuram, bu kokteyl reseptini. Hə. Qoy, brat, qoy, nə istəyirsən qoy, ürək, nə istəyirsən qoy. Altdan qoydum. Onları yığım, gözdə əlimdəki resursları bura boşaldım hamısını. Qunu qoymaq olmurdu bura, indi adıma çıxdı. Bu buranın. Bu buranın. Sonra bu. Bu, bu. Bu nə gəzir burada? Yox. Burada. Sıraq qoydum bura. İndi fərqinə vardım ki, iki dənə şeymiş. Bu da lazımsız şeylər var. Yalandan niyə özümü öldürüb lootu itirirəm ki? Mən bu lazım deyil. Bu lazım deyil ya da hər ehtimala qarşı. Headlight da rəjə bir dənəsini özüm düzəldəcəm güclüsünü. Papağı qoydum bura. Mada, mada, mada. Bu burada gözlə yeməklər. Yeyib içməklər. Balığı nə edir? Balığı can warm brighten dark room. Nə? Aa! Nə oldu? Zarafat edirsən. Nə? Arxaya bax. Al, deyil şeydir. Qaranlıq otaqda bundan istifadə edin. Götür. Ha? Da. O haqqıya qabağıma şıx saldı. Şey da, nə ilə deyirlər? Hə, ondan da, ayda, oxlar, yayım da ölür. Şeysiz ışıq da, benzinsiz ışıq. Zor, bir dənə yayı da dəyişdik. Su, yiyib içmək. Məncə, maçete ilə kəsək, akulanı. Brat, maçete ilə söhbət deyil, akulanı elə öldürmürsən. Akulanı, görmürsən, hər tərəfə bükülüb akulanın. Böyük ehtimal o, imini partlatmalıdır, binanı çöktürməlidir öz başına, daşın arasında zata qalıb öləcək yəqin. Haa, okey, düşün. Mən fərziyəmdir yəni bu. Yəni, yaxşı söhbət, xoşum gəldi. Yaşıl şeydən yoxdur ayağımıza geydiyimizdən. Balımız burada dolu bey, sən demə. Ayağa geyinləndən yoxdur. Ayaq yox, amma lampışqa bir dənə özümü düzəldirəm. Bu papaq mənə çox şey eləmir. Papaq zordur, lampışqa lazım deyil, istifadələmə. Bax da, doludur, bataryalarda açıq alıb qoymuşam. Ayaqqabı lazımdır. Rot lazımdır. Ayaqqabı nədir? Ay, düzət də nə qədəmsin sən orada, düzədəmsən? Yox. Resurs var. Düzəld. Buna baxı. Düzəldən sənsən. Sadə düzəldim, bax, yaxşı lampışqadan düzəldim sənə də. Hə, yox, yox. Sən şey deyilə, nəm, nəm. Fıradanaydı. Bax, buna bax, yönə ətrafa şıx saçdı. Dəmirəm onu, güzəl, ooo, spesifan şey. Prison Ceiling Break-di nə? Deyilə bir oyun var idi. Prison Break olar. Prison Break deyildi, Prison Break üçün odur. Ceiling, nə bu, nə xəyirin? Bir dənə pis xəbər var, bu butulkanın zəyiv olmağı bizə sərf eləmir. Ziplines üçün seaweed lazımdır, seaweedimiz yoxdur. Seaweed taplar, sən şeylə... Dəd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 ə Əh, bəbədədə. Şey kimi danışdı, elə. Akula kimi. Klaşdakı düşmən kimi. Əl, şey, mən bişirənəm, sən düzəldən, düzəlt mənə. Nə düzəldim, ha, kişi nə istəsə mənə? Flippers. Bildiyində haradır, şeydir. Birinci turba yox, ikinci turba. What? İkinci turbanın altıdır da o. Ha. Burad, sən misən nə qədəm daşıdın mən? Gözə gözə alın da, o kisiyyəni alın, gidə bilirəm.
Bulbul ha. Bir tane de bulbul. Ha. Aha, şöyle. Bana fikir ver şeyin üstü kırılıp turbanın. Akulanın şeyine göre kırılıp vururdu diye buraları. Artı. Kapını vurup bırakırdı bola. Oraya yok, oraya yok, oraya yok. Burada bura. Bildim, gel burada hava al. Oy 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 oy. Ne yapayım, bir tanesi galiba. Ha kuş. O birinci oranı vurmalıdır ha. Ay demen gördü bu. Ha kaşay kaşay. Ha. Koydun. Koydum. Ha. Şu indi nar mı aldı bu? Good question. Aa hava. Hop, ben zorlan Sen geleceğim. arkanda. Gezer. Gel bir tane de vursun göre bu kırık yerleri. Göre ne olur. Oh, mənə vur da. Mənəm qırıq. Kırık yerlere deyilen vursun. Arda da mənə görüm. Arxa ardadır, gözlə baxıram. Ben de, ben de. Aa! Gel, gel. İyi bir. Mən Ha, görəcəyəm it bax. balığı. İt balığı, it balığı gel. Uy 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 yüzü sıyırdı. Sənə dəydi ha. Ha, it balığı. Oy lan, yaxşı başla, başla, başla. Dəydim ona. Bilmirəm düz Yok. keçdi Vistribitel kimi. Ooo, babat dəydi ha, lezzetlidir. Bir dakika, bir dakika. Gördüm gördüm böyle babat dəydi hakikaten de. Belə istiqamət mi, cəhətlər mi itirdi mi? Mən sən tərəfdən gəlsə, yes. Aa, bəlkə şey, hara vurdu axı indi bunu? Buna bak. Hə, hədər olacaq, harada vurdururuz. Bilmirəm, sol payı vurmalıdır birini. Burada başka ne partlayabiliriz bilərik biz? Sana bakır, sana bakır, kaç. Çok yaxşı vaxta dedin ha. Çok belə pet çat vaxta dedin. Şu, partlattık bak. Necə necə? Prosta da yani vurmalısan. Neylən? Yukarıda yer açıldı keşmeye. Neylən? Ala bu yukarı da çıxırdı şey. Şov şov gel yukarı kalkırıq. Yok, o kadar lazım değil. Mən bilen o birisilere hiç lazım değil. Çünkü Akulan özü yukarı çıxdı. Düşmür aşağı. Burada deşiği açıldı göydə bak. Gördüğünüz burada bu boyutu değişinti görmüyorum. Ha yok burada basok var imiş. Özümle daşıyorum yalandan. Aha koydu bir tane bana. Bir konuda bura. Cevap bir konuda bura. Stolba'nın Onun birini... dördüne deleme lazım değil de He düzdür. he birini parta çıxıp bəsdi. Neredesin? İt balığı. Qırdı haransa deyəsən. Yox yol açdı özünü. Qəşək qırdın birini gəl. Ayda bir tane de kırma aldı. Bir tane de kırma aldı. Öldüm Şöyle havasızlıktan. şöyle burada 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 burada. Ah ilişti kaldı hıyar. Gel buramık. Ha. Sağ bakır sağ bakır. Uy. Şimdi sen dur ben havasızım. İmkan ver bir kısmı hava alaq. Sen de buraya gelsen. Uzakta donsun. Koy baksın bana. Hepsi o bana bakır. So, Of, qəşək. nə Qəşək, qoydum. başqanı apar. Yok koydum. Yox, Göğe. yuxarı qoymalısın, yuxarı, yuxarı. Ha. So, qoydun. Ha. Ayda, sənin yanındaydı. Bir etsə də qırağa dursaydın. Gəl də buna qoyaq. Bura bax, bura bax, sənə baxır. Mənə necə vurdu o? Vurdu da, brat, vurdu. O birisi tərəfdən girdisə ya mərkəzdən ya da saldan ya da soğudan ya da hardansa gələcək hə buradan gəldi.
Sağa baxır, sağa baxır. Uy da otur, şeyin yanına sürüşdü çıxdı. Ya, abi nəsə vurmur, rəcəyi dördünə də qoyduraq. Yo yo, qoy görüm. Qoy bir dənə yoxlayaq. Birini. Sağa baxır. Mənə baxmır, məndən üzü geydirir. Ayağımda işte qırılıb. Haradasın? Qoy gözə qoy baxsın, baxır. Gözlə baba, bir yerdə dur. Kimizə də baxanda poxa düşür, poxa çıxır. A! Qabağında durmalıyıq. Vurur sənə. Vurdu mənə. Bax sən niyə ortalıqda gəzirsən ki? Harada da? Bilmirəm. Nətə bilmirəm. Baxıram bir da. Canım bax. Buradan gəldi. Xiyara bax. Ha deyirəm dördü olmalıdır. Dəqiq. Gördün dəydi. Dördü dəydi heç nə olmalıdır gördün. Onda dördün deliyə heç bir şey. Gəl. Qəşək. Bir. Vadı tutdun. Oranı da qırdı. Dördüncü yeri də qırdı. Eynəndir. Skript. Sırayla hər qırdı. Şöyə şöyə baxır sənə. Baxır sənə arxanda. Ah. Uf tulladı sən o düz o bir tərəfə. Oradan gəldi. Oradan bizə gəldi. Gəldi də o girir sağdan soldan çıxır. Qoya qoyam zaman burad xaricəm sırayla qoylaq da. Gəl belə eləyə mən sənə deyəcəm hardadır sən ona əsasən şeylə. Burad buradakı ba, girişdən çıxdı. Sırayla qoylaq bəlkə. Ba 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 arxanda. Hə gör məni gör məni gör məni gör məni lox. Lox. Gördü la. O pes o. Bəlkə məni axtarır o. Hə gördü səni gördü səni. Qəşək. Baçoku götürüb gəlirəm. Yox hala qırılmıyor. Hə qırılıb. Burada var baçokum. Özüm gətirmişəm. Hə ayda qoy. Neyse apardım özümü. Başqa yerə. Vəsə qoydum. Qoydum sənin qoydum. Sənin Qəzəlibə. Qəzəlibə gəl mən daşı indi. Öldü. Əlimdə baçokla gəzirəm. Görmədim. Gəl. Ay belə. Ölmə. Söz vermirəm. Ayaq, ayaq, məni öldürən bir sən nədir? Ayaqqabısızlıq. Flip. Aha, deyərdim ki, verim özümdəkinin, o özümdə də bir şey qalmayıb. Aa, deyiləm. Ayaqları cırıq bir var idi. Yarım çıx, yarım çıx var idi. Paylaşıb ki, 90 saata bu gəmini düzəltdim. Brat, brat, orada Titanik düzəldib paylaşırlar. Real ölçüdə. İndi fikir verdim. Yo, bir dəqiqə. O da var. 90 saniyə, 90 saat oynamışam, şəkil paylaşmışam dediyi bir gəmi var. Ondan qəşəng gəmi düzəltmiş bir başqa. Abi Titanik nədir? Bu şey var. Amerikanın təyyarə uçuran gəmiləri. Hə. Allah haqqı. Bizim bir ara fikrim var idi ki, Bakı o 3 dənə qüllənin adı nədir? Maiden Tower, nə? Yox, şey, Flame Tower. Flame Tower, aysa. Əslində, qız qalasını da düzətmiyorlar, ya, burada. Bir dənə fikirlər, suda üzən qız qalası. O, özə fantaziya girir də, əlavə video kimi çəkmək olar. Prosto, bu nədir, Allah. Fantaziya deyilik, konkret ağrıdır. Ət, akula yeməsin deyə, kənarları dəmirləmək bilsəm nə qədər vaxt almışdı mən də burada. Hətta bu şey eləmir ki, böyütmür ki onsuz da. Bu onsuz böyütmür ki, altını biraz düzəltdi, sonra başlayıb yuxarılarını eləməyə. Ha, elə yaxşı da. Çünki, ha, şeydi, o vaxtı, uyda, qorxdum burad. Şey, o vaxtı bu kənarları dəmirəyəndə o qədər əziyyət çəkmişdim, video çəkmişdim, sonra video montaj eləyən vaxtımı ya proqramdan, o vaxt OBS işlətmirdim də, başqa proqram işlətirdim. Nəsə error verdi, video zədələndi. Elə bil, orada divarı deşdi, təzdən yol açdı akula. Yandan da, hə, dostlarını tapamıram. Yandan yox, elə şeylərin altında. Məndə arada oyun donur çox yersiz şəkildə. Aha, o bir sakula. Ya o bir sakulanı öldürək desən sənə. Baca, mənim üstümdən keçdi əslində, amma mənim. Səhət işdir. Mən onu təqib edirəm bu dəqiqə. Oğraşa bax, bu nitronu hardan alır?
Aha. Ha, özde zırhçılıqdır. Gəl bırak yemem üstüme, ben çay gedirim. Mənim nəfəsim tükəndir. Şu öldü. Öldü. Ha, daha getdik. Yer tapamadıq, indi yer Aa, tapmamalıyıq indi. eşdiğim, mahnını eşdiğim. Deməli, haradasa buralardadır. Döyüş mahnısı çıxdı. Yuxarıdasan sən. Bu deyil mi? Allah yuxarıda, gel bura. Yuxarıdasan. Burada bax. Ora har, hə gördüm. Çobabat izah ediciydi elə bura. Ha, buradadır. Gözde görme Allah. Uyda, səhv azdım ey yolu. Gel bura. Orası. Arxamıza gel. Arxan Aşağı nardadır? geç şeyden durbadan da. Tana buradadır. Sen nardasan? Mənə görsən Aha koydu mənə gel. sən. Mənə gördün sən sən. Sen aşağı düş meduzalardan. Meduzadan aşağı düşmüşəm. Düş mən Yes. görənə qədər. Bak mən görsən. Bak düz altındayım. Ha, bildim bildim. Oradadır deşik. Akula da bir dənə koydu mənə sağ olsun. Başlayan kimi ne olub olub ne? Ay hava yığırdım geldi koydu bir dənə. Aa, bu deyəsən bir dənə qalxacaq orada işte. Qalxa qalxa gedir problem deyil. Nəsə davam eləyək. Bir gün sonra qayıtdıq Akulanı öldürməyə. Vaxt yox idi. Nətər idi yaddan çıxdığını qarırdıq burada. Allah hardadır? Həp tana uydu. Deyəm biz nə qarırıq yadımdan çıxdı. Şey edir deyib, elə edir ki daşlar qırılsın. Bu ne patlattı? Hə partlattı, ikisi qaldı. Yo biri qalıb, biri. Baçok qoyaq ora. Var da pasok var. Prosta dəyməlidir. Uydu göydən deşdi bu sefer. Babı deşdi deyir göydən. Ha, yuxarı çıxacaq ha. Pasok var, pasok var. Prosta bir dənə qoymalıdır bura. Buralarda buran. Ay yox, vsyo yuxarı çıxırıq. Ha, gəlmirəm. Vsyo yuxarı. Bu yuxarını deşdirsə çıxırıq yuxarı. Ardıcılıq belədir. Oha, İnşallah. burada bir dənədir. Burada durba bir dənədir. No Yağın pis. ama canı var. Gel bak görəsən da nə durbadır. O yolda Maşallah. görsən şək dostunu təq edirsən sənə girsin zaten. Bak o Ha, bildim. durbalardan. Aha bu ancaq ay uydu deşdi. Şo bunu yekə burada vurdurmaq lazımdır Türk'ün məsəli. Şo bir dəfən Bu qoyuldu. bir, bu bir. Bu bir. Gel, gel, ara kaçtın. Allah nefes. Növbəylə ay sal nəfəsə fikir ver. Bu iki başa düşmədim. Dəmirə yoxdur, daşa vurdur. Gel Gel nefes, bura. gel nefes. Bu Ha, bak. iki. Get nefese, get nefese. Getdim mən nəfəsə. Paçok qoymağa hələ ki yer yoxdur. Yo, hala değil. Allah karanlıktır bura, mənə də gəl. Gəlir. Burası dəmirə çırptıq. Mənə gördü yenə uğraş. Gəl bura amıq. Çubuş. Oyla amıq, gördük. Amıq. Oh, düz Ay keçdi da, yanına. Yani keçdi. Amıq. Hakimiz birden eləmiyək da. Çaşıraq uşaq. Ha, düzdür, davay. Mən yuxarıdan prosto gəl. Ay, Onda ikimiz yani. de bura, ikimiz de ya bunun arxa, ay, so. Amıq. İt balığı, it balığı. Ay öldüm ben tez Bu, gel gel bu ne iyi bəzərdi ha, bu. Mən də öldüm ay. Səhv elədik, ardıcılıq pozduq. Mən pozdum da doğrusu. Aha. Şo, koydum. Ah! Koydum. Gördüm, hissələdim. Bir dənə qaldı ya, şo. Nə yalan, nəyim qəşəy koydum. Böyrək də daş saat hamısı getdi. Hamısı döküldü. Gəl bura amıq baxır sənə, bax baxırsan. Şo. Öldürdü Yakulanı. Ya ölmədi. Öldü, öldü. Buna bax. Ətir. Ət. Oho. Allah bundan bir şey nə çıxacaq. Oy da indi. Oha. Oha. Nə 8 dənə ala? 17 dənə də məndədir. 17? 25 dənə çıxdı bundan. Hə, so, sonra? Buradan deyilmiş, gedirik. Yok, bura deyil, bura deyil. Diyan. Qıraqdan çıxar, qıraqdan. Sən xəbərim var, bu Akulanı öldürməklə bitmir söhbət.
Ümumiyyətlə tapmalıyıq. Nəyis açarlar zat tapmalıyıq. Harasa getməliyik. Yadındadır. Gəl evə gedək, gəl evə gedək, evə gedək. Ayda çox axmaq de buralar. Özüm partlatdı dəlilən biri dəli. Bu çox çətin olacaq belə başa düşürəm. Gəl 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 bitmədi la laf yaxşı. Gəlməyinə gəlmir, prosta hara, hardan çıxdın sən? Yandan çıxdım, yandan. Hə, deşiklərdən. Əslində var idi, sən gerək ki çıxmazdın deyəsən. Hə, burada deyən başqa yer var idi. Ya yox. Yox, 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 yox imiş. Yemah. Yemah falan qayaqdır. Yox imiş, bir tane prosta yan otaq var idi, elə bildim. Yox, babaş, sən qayıt bura. Qayıt bura, burada pilləkən var, harasa çıxır. Məzələn, ən yuxarıda. Yuxarı çıxdığı nəfəs almağa. Hə, orada. Hə, orada yan otaqlar var idi. Yan otaqlara girsən, qapı var. Rəhli eskalator var. One minute deyir, one minute. Özü, eskalator özü. Gəlmişəm, yaxşı. Hə, belə uşaq eskalatoruna oxşuyur. Burada pilisos zad var. Oradan girdim. Buradan deşiyədə indi girdim girəcəm. Abi vaxtı sən akva deyildisən. İt balığı deyildisə bəs görən nə idi? Şey adı şeydir. Rhino Shark papağını verdi mənə. Papaq yox, papaq yox, şey trofi var, divardan asırdıq. Hə, hə. Bax ondan. Başı, başı da bir sözü. Başı, aysa, başını verdi. Hə. Başını verdi, keçək. Mamına bax, pilisos zad var burada. Buna bax. Blueprint. Tuvaletlər mənim arasında. Mənə tuvalet var. Turbin. Turbin. Da durbin o açıq açıq oho açan şey abi açan şey açar a şey vardı kran var ya yukarıda terim bu nədir futbol planı nədir bu belə tikinti komandalardı yəqin komanda 5-6 hamısı ölüb növbəylə öldü öldü bu şeyin açarını verdi mənə bilsən nəyin aha burdan çıxmaq olur ha oldu oldu şeyin açarını verdi bu birinci yuxarı çıxdığı kran var idi yuxarıda. Deyir açarsın. Haa, qəşək, qəşək. Abi bu hara gedir, cənnətə gedir bu belə. Yox, ha, boş gəldəymiş. Qəşək, amma yox. Gəl bura, durbaların içindən kir. Girdi, aa, bu durba. Aha. Oh, oh. Bu hara gedir. Gəl bura, gəl. Məncə yuxarı binaların üstünə çıxır bu. Aha, su. Maraqlılar, maraqlılar amma. Ha, su və tok, kimsə tok taxıb görürsən burada. Top bizə girməsin. Murat bizə üçə girən girib. Sən ondan mənim. Belə pis çıxmasın. Yox, bura da deyil. Bura da deyil. Bura da deyil. Turba, sən ondan mənim bundan. Diyan hansına? Ah, görmədim heç bunu. Əfər yoxdur. İkisi eyni yerə çıxılmış. Ah, görməmişdim bunu. Gəl yenə Turba. Allah buna deyil. Qırmızı balıq qorxuram ya. Gözünə basalım. Gözü gözü. Bir dənə oyun var, orada qırmızı balıqlar adam yerdi, yəni burada ucaq gördüm, qorxdum. Qırmızı balıq, koş, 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 koş. Var imanə. Qırmızı balıq gəni yemə. Alı, qapı var, qapıya gedirik. Pilisos, qapı, hə, qapı. Açdım, o, tras. A, tras yox. Hə, trans. Su altı tras bile. Yox, yuxarı çıxdı. Oyun dolayı yoluna deyir ki, davay vızqırdın, gedin o kranın başına. O qədər əziyyət də nə çəkmişdi ki, onsuz da buradan gəlirdi, deyilə. Hə, bilsən bu boyda əziyyət nədən ötürü idi? O qapını prosto içərdən açmaqdan ötürü. Hə. Deməli, dırmandı bunun üstünə. Yo, gedək bilsən araq, gəmiyə qaydaq. Yey, içək. Denən, hə. Bu, Akulanın yeni baş, Akula gəldi. Hə, gəldi, hanı? Hə, bir axada. Hə, yeni Akulanın başını divara asaq bizim bu qənimətlərin yanına. Ox, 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 bişmiş Akula ətləri var burada. Mən təşkil edeyim. Mən gəldim, öz payımı tez pişirdim. Hə, doludur, qoydum bura. Bu sənin düşdədir. Oha, bu nə dala? Babaş, yerimiz yoxdur bunu qoymağa, bilsəm nə boydadır bu? Götümdən necə düşdür dala? Uyuyuyuyuyuy. Nəyi baş anı, hana baş? Məsələ o da.
Ha, gəl çöldə bayırda bir yerdə qoyaq da fərqini eləmə. Ha, buna bax, gəl bura. Bu adam şeyden zaten böyle de aynın başı. Buna bak, yanına bak. Yandan keçdik, görmə deyil. Oha. Bu ne dala? Bunu necə koydum bura? Başlayırdım, başlayırdı ola bu. Bırak, mənə başı gösterdi ama başı olmadı da. Tüh. Buna bak, ne babat da bu. Ama elə bir suyun altında daha büyüyü diye bu. Belki bu həqiqətən başladı bura. Ne bileyim, bence qurudu mu? Bence qurudublar bunu ki. Gel getdi yatmağa, gece oldu biz gelene. Buna bak. Bu akuladı. Aşağıda ana ayı. Bir tane burada da ağırsa. Mama bir. Kran. Kran, kran. Davay gede yatak Neyse. krana girerik. Yattım, yattım. Yat yat. Babbat öldürdü ya akulanı ama lezzet elədi. Taktika lazımydı değil mi? Biz loh kimi ikimiz de aynı yerde. Daha doğrusu ben loh kimi aynı yerde dayanırdım. Ha yok be, şimdi biraz bir şey de. Bak şu an yıldı. Bundan evvel yanında ok atırdı. Yadımda. Şey, wind turbin verip değil bataryaları elektrikle kaytarıp şey eleme Enerji, için. renewable enerji bro. Ayso. Eskiciler bunu beğendi. Neler? Neler neler beğendi? SDG var ya SDG. Ha ha şey Sustainable Sustainable Development. Development Goals. Bilmeyenler için şeyde United Nations Birleşmiş Milletler Teşkilatı'nın SDG'leri var. Neçenci ile kadar etibarlı onlar? 30'du, 50'di, neyse. Neyse de o şimdi neçen tane şeye nail olmak istediler. Onlardan biri ile ekologiyadır. 17'de 11. 17 değil. Ha, az çok herhalde. Ala buna bak burada soklardan kokteyl düzeltmiyor olur. Şey düzeldi keşfelemişik. Şire çeken. Ha. Juicy nasıl ilerledim? Battery charger. Ha bir Arada bir şey tane. diyeyim. Ha. Her gün ben de istedim ya geminin grafanı bağlamak. Neyini? Neyle? Tahtayla da bu. Tahtayla? Nasıl başka vakit ilerleyelim? Fan game ilerleyelim. Ola taxtayla deyəndə dəmirlə bağlamışam ki akula dişləyənməsin. Görmüsən Aile 7. yok ya. Zaman tankı düzeldi. 2 mertebe azaltı. Hə? 10 değil. Bizimki adaya oxşuyur da. Yani bağlı gəmləmiyorlar. Kapalı gəmi. Real gəmini. Əslində bir dən canlı yayın Ben de açmaq şey olardı. düzeldi. Ben de Moskvanı düzeldik. Neyi? Moskva bırak. Yanmış kreiser. Tamam girip bakarım Google'dan nerede onun dizaynını düzeltirik. Bırak da. açarını yok kranın açarından Neyse, böyle kabinka kimi yer olmalıdır. Hadi o en yukarıda dur. Aha, mende save oldu demeli. Bu olmasın kranın başı. Buradan gelirseniz baba. Ha yok, o ta şeyin başıydı düzdü. En yukarıdaydı o. Ayda, Yani zehlem gelirim Arabi bura. vardı bizi hasta eleyen, sinir hastası eleyen. Ah. Oh, ne Burada yapıştım. kaçmak yoktu burada. Var, shift'i bassaksan kaçsın. Aa, dur. Ya o Tamam. kaçmaqdır da, burası shift bas saxlayanda. Ay, bak. Dayan, hansı düymə idi üçüncü şəxsə? Vergül. Ha, yoksa haşıydı ne, tıydı neydi? Ha, şu şey, nöqtədir, vergüldür, nədir onlardan biridir. Kullanmıştım ya. Ah. Bak. Bizim bir budu bir de o vaxtı PlayStation 2'nin vaxtında belə yerler Aha. olurdu oyunlarda. Aydan Necə qıcıq olurdum ha. Necə qıcıq olurdum ha. Şey, sənə danışmışam ilk kompüterimi necə xarab eləmişəm. Sındırmıştım. Yox. Məndə PlayStation 2 var idi. Özə PlayStation 2 Slim. Japonya buraxılışı. Hansı ki boz rəngdə idi. Onlardan çox az idi da buraxılış olaraq. Aha, O düzeldi ki vaxtı... ya. Ha. Neyse o mende xarab oldu. Mende xiyar kimi. Sen deme problem orada HDMI değildi orada. Onda o vaxt xüsusi konnektorlar vardı. 3 sene. Rehli şeyler. Ya oydu ya nasıl konnektor başım xarab olub. Televizora koşulan yerde. Ses gelir video görünmür. Sen deme PlayStation'ın çoxsunda kifayet kadar meşhur bir problemiymiş bu da. PlayStation 5'in indi özünde de böyle o HDMI konnektorlarından bazen problem olur da.
Hə, bu akşam xarab olub. Mən bunu sövmüşəm, yığanmamışam. Tulladım bunu zibilliyə. Sonradan Mag bunun qabığını görüb. Mən də qabığını saxlamışdım. Üz qabığını ki, bu da məndə. Mag məndə görüb məni sövmüşdü ki, sən bilirsən bu nədir? Yəni bunu indi satsan neçəyə satardın? İşlənmişini belə. Neyse, məsələ o deyil. Bunun pultu qalmışdı məndə. Məndə ağıllı xiyar. Dedim, bəlkə bu pultun axı çıxışı USB çıxış deyildi. Özünün konnektoru vardı PlayStation'ın. Dedim ha, bəlkə bunu mən USB-yə, mən yüce yuxarıdayım, səni gözləyirəm. Dedim ha, bəlkə bunun şnurunu kəsim, bunu USB-yə alayım, qoşum kompüterdə işləyəcək. Ağıllıyam da mən. Bir Nəysə, ağıllı da nəysə, kəs. kəstim, kəstim, qulaq as, tema bunda. Kəstim USB şnurunu bir dənə lazım olmayan. Yazda bunu danışım, sonra aktivləşdirərik. Kəstim 3 dənə kab 3 dənə şnur vardı, içində 3 dənə məftil. Kəstim PlayStation şnurunun içində 14 dənə məftil. Ay da, Ah. nə qayrım, nə qayrım. Üçünü ona bağla, dördünü buna bağla, altısını buna bağla. Nəsə calamışam, rəhlərlə ayrılamışam ki, bir-birinə yaxın olan rəhləri bir bağlamışam. Bunu taxdım, yaşım bağladım, kişi izolent demiş Əmzad. İşlədi. Taxdım, 2009'un söylüyor, 2010 idi ya, 2011, nəsə, 2010, o ərəfələrdə. Hə, kişi işləyəcək, ümidlər. Taxdım bunu kompüterə. Kompüteri qoyan kimi bir də kompüterin arxasında belə zart. Evdə tüstü. Kompüterin sistem arxasındakı blok pitanyası yandı. Yəni zamıkanya vermişəm də kompüterə. Təzəsə kompüter zamıkanya. Nəsə kompüter xarab oldu, bir il işləmədi. Axırda getdim onun blokunu başqasından dəyişdim falan. Heşməkəm. Sən demə sonra Fukuşima telində de problem var imiş. Nə mi o kompüter sonra getdi. Maraqlı hekayələrin sonu. Neyse, heç vaxt kontrolleri öz başınıza qoşmağa çalışmayın. Yani bu da Septim'den size bir tövsiye. Ha, indi Ben nə vardın? Gözü görüm şey oynayırıq. O hədiyyə o çıxarma var ya. bir defa kandırdım axı. Aa, daş çırptın. Niye çırptın ki? Sən çırptın ne bırak? Aa, deşi açıldı. Deşi açıldı. Açılmağını açıldı da və şeyimiz var ha. Ui. Ziplan yaxşı götürdüm ha. Ben Gözlə, de çıkmam. gözlə, gözlə gəldim. Oha. Ui. Tıba burada sıçan zad olmasa mən nə deyim də yani. Yok. Neyse sen denen. Olacaq ey brat, inanmıram. Türk kişi var ey, olamaz eləyir ey. Olamaz. Ağla. Ha. Diyan ala Yoktu çox bakalım. sürətli düşdüm. Porsiya porsiya düşdü. Borsa borsa düşürüm. Bir şey yok da. Biz buralarda olmuşuz da. Dəqiq oradır. Yok bir önce de. Kapı var. Bak kapıda belki Ah olabilir. buna bak hala burada yine sertör. Oha. Advanced Battery. Varum point history. Ne notudu ne History. notudu? Ha, yok öyle şey geldi. Ne bileyim notu. Nereden Ha başlamalı? ha ptana. Hala yine var. Ha Nöbet denk düştü. hedef. Burada da açın olmuyor. Burada ne olur o? Aman Hani... talking those radius days I will be worried be mounted material what you for o şeyde oyunlarda var ya seslendirmeye pul olmayan da yalan Evet. YouTube bana pul ödemir diye seslendirmiyorum işte. The Water Story from aha Rainer şarkı değil. The Grabber. Brat 41-71 nöbete hedef var. Kurtarmır oyun sen deme bundan. Hissedim hata. Tane oxşamır nəsə. Boşluk yarandı. Burada posta Bu kapılar bağlı da açılmış. Kapının HDNK'ını da almış. Biz hadi pisti düşürük. bak. Bayağı. Deməli düşürük. Turba. Hoppa turba time. Oyda heç gözləmirdim belə olacaq. Mən dedim Fisio da Varuna ilə qurtarır işimiz. Bütün resursları sağa sola dağıtmışam da yani. Gəl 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 buradan çıxırıq. Buralarda olmamışıq ama ehtiyac da yoxdur olmağa gəl. Olmuş yok burada. Hə Fisio onda getdik. Resursu elə sağa sola dağıtmışam. Ki onsuz da day çıxmayacaq da yani pis okutardı bu. Bəs əhliyyəmiz var ya, mən onsuz da yeməyi həmcə gizlin-gizlin qoyurdum, hazırda saxlayırdı. Aslında yemek çox deyil. Buna bak. Batarya zad var. Advanced. Resurs nədir burada? Resurs əsas o yeməkdir da. Əsas birinci qarındır. Hayır heç qarın qardaşdan irəlidir o heç. Biz, Hə? bizim halda qarın bacıdan irəlidir. Çünkü iki tane əkiz bacıyıq bu dəqiqə. Hə dedim, dəyiş şey, oyun içində Harada çıxanda. dəyişirsiniz onu? Ha sana dedim ki çıxanda oyundan çıxmamışsan qabaq dəyiş soram çı. Harada dəyişsin? Customs var. Customs idi. Nə bir şey vardı. Harda da bir şey var. It balığı. Nəsə. Çok kopyamda kurtardım.